Salam dostlar, salam değerli Azərbaycanlılar. Deməli, mən indi konkret bir məsələ var. Mən bu məsələ ilə bağlı danışacağım. Açığı, məni tanıyanlar yaxşı bilirlər ki, mənim mübarizəm necədir və kiminlədir. Yəni, uzun sözün qısası, mənim heç vaxt peşqa-meşqa ilə işim olmuyor da. Yəni, bu hakimiyyətə, bu hökumətə, Azərbaycan hökumətinə yaltaqlanan insanlarla mənim heç vaxt işim olmuyor. Mən, yəni, böyük əksəriyyətində incəsənət adamları daxil, mən onları saray tulası adlandırmışam həmişə. Doğrudan da belədir. Ancaq mən bugün konkret bir nəfər haqqında danışacağım. Yəni, bu adamın mən iç üzünü çıxardacağım. Söhbət Tahir İmanovdan gedir. Bəli, Planeta Parni İzbaku QVN komandasının QVN teatrının daha doğrusu rəhbəri, bədii rəhbəri, rejissoru. Tahir İmanov məni yaxşı tanıyır. Bəli, Tahir, mən bilmirəm bu video sənə tez çatacaq, yoxsa yox, amma axır əvvəl sənə çatacaq. Ona görə mən sənə səslənmək istəyirəm ki, sən məni yaxşı tanıyırsan və məni yaxşı tanıdığın qədər də mən səni yaxşı tanıyıram. 2009-10 idi yoxsa 2010-11-ci illərdir. Yəni 2 mövsüm dəqiq bilirəm. Mən sənin dəvətinlə mən Planeta Paris Baku QVN teatrına dəvət aldım. Və 2 mövsüm orada vstupat elədim mən də bəzi gənclərlə bərabər. Və ora gələnə qədər mən əslində sənin kimliyin mənə bəlli deyildi. Ancaq ondan sonra mən sənin necə xaraktersiz bir gədə olduğunu yaxşı gördüm, bildim. Açığı niyə mən xaraktersiz deyirəm? Çünki sən heç vaxt xarakter sərgiləmədin. Yəni dostların, yoldaşların da yəni yanında bu həmişə belə olub. Yəni biz bunu yaxşı görmüşük, bilmişik ki, sənin heç vaxt hörmətin olmayıb. Ancaq pafslı çıxışlarla, nə bilim televiziyalara verdiyin müsahibələrlə sən güya vətən sevər, nə bilim ailə sevər, valideyn sevər, dövlət sevər insan kimi yadda qalmışsan. Ancaq təəssüflər olsun ki, bu belə deyil də. Yəni insanlar səni olduğu kimi tanımırlar. Mən səni yaxşı tanıyıram. Mən bilirəm. Yadıma gəlir sən necə belə bir deyək də, yəni usta rejim yaratmışdın güya öz aləmində. Ancaq deməli konsert zamanı məşqlərdə sən konslager sistemi ilə də sanki bir Gestapo sistemi ilə sən idarə eləyirdin. Sonra da sən çıxırdın pafoslu çıxışlar eləyirdin ki, mən beləyəm, mən heləyəm, məndən yoxdur, mən QVN-i ayaqda tutanam. Sən Azərbaycan QVN-inin başına daş salan insansan. Sən Azərbaycan, səndən sonra 2000-ci ildə Parniz Baku, əfsanəvi Parniz Baku öz missiyalarını sona çatdıranda hamısı salamatlıqla, nə bilim, xeyir-dua ilə səhnədən ayrıldılar da. Elçin Əzizov olsun, o birisi olsun, yəni rəhmətli Rauf var idi. Köçdü getdi Amerikada, dünyasını dəyişdi və s. Sən neynədin? Sən yapışdın orada, qaldın o Azərbaycan QVN-ində ki, Azərbaycan QVN-in başladığın rulis eləməyə. Niyə? Burada sənin yalnız bir məqsədin var idi ki, Azərbaycan QVN-ində pul qazanasan. Çünki sən yaxşı bilirdin ki, sən Parniz Bakuda udaçlı aktyor olmamısan da, yəni açıq deyək, sən heç vaxt bəram ola bilmərsən. Sən ümumiyyətlə heç vaxt aktyorluq bacarmamısan, sən ancaq parodiya eləmisən. Sən paradissən, yəni açıq sənə deyə. Yəni bunu 100 dəfə də Azərbaycanda sənin haqqında danışanda mən demişəm. Sənin də qulağına çatdırıblar. Şəxsən də olub ki, mən sənə özüm bilirdin ki, mən sənə etinasız yanaşırdım. Sadəcə olaraq mənə dəvət eləmişdin və mən artıq bir neçə zaman keçəndən sonra ki, sənin iç üzünü biləndən sonra onda artıq gec idi. Məsələ nədən ibarət? İndi bəzən olar bəziləri fikirləşər ki, bu videonu niyə vaxtında çəkmədi, niyə vaxtında demədi, nə bilim, insanların belə deyək də, bizdə belə gic bir kifləmiş mineniya var axı, yediyin qaba tüpürmək və s. Əslində mən sənin, heç vaxt sənin çörəyini yeməmişəm. Mən öz çörəyimi yemişəm, mən öz çörəyimi yemişəm və mən öz zəhmətimin haqqını yemişəm. Bunu da bilə biləsən. Deməli, mən sənə bir şey deyim. Aç sən də qulağını yaxşı-yaxşı eşit. ASTV-nin efirinə çıxdığın uzun qadağalardan sonra, qadağalar, sənə Planeta Paris Baku, QVN teatrına, sənə rəhbərlik edən teatra qadağa qoymuşdu. Və qadağalar nə üçün idi? Sən həddi aşmışdın, əndazəni keçmişdin. Yəni, onsuz da heç bir yumor hissi olmayan insanlara, məmurları daha doğrusu, prikola tuturdun. Parodiya eləyirdi. Və onlar da sənə Azərbaycandır. İstədikləri qadağanı qoymuşdular. Hərəsi bir televiziya rəhbərinə zəng eləmişdi ki, bunlara qadağan qoyun. Sən neynədin? Sən
problemi özündə axtarmağa, sən Azərbaycan KVN-inin başını buraxıb gedib başqa işlə məşğul olmağa, gənclərə yer verməyə, Azərbaycanda KVN hərəkatının inkişafına, yəni sən gedişin Azərbaycan KVN-inin inkişafı deməkdir. Sən bunu qoydun bir qıra, sən nə edin? Çıxdın ölkə başçısı ilə, prezidentlə, incəsənət adamlarının görüşündə, prezidentə yaltaqlandın, təzədən prezidentə öz dərdini sərfi dedin, rəhmətli babon üçün, nə bilim, adına küçə istədin. Ondan sonra təzədən ASTV-nin efirinə sənə dəvət elədilər. Bu dəfə ASTV-nin efirinə çıxdın. Nəyinə dün? 100 minlərlə insanı başladın təhqir eləməyə. Ay, nə bilim, dövlətə qarşı xəyanət edirlər, ermənidən maliyyələşirlər, qran dalırlar, nə bilim nə. Ay, şərəfsiz. Şəxsən biri mən. Problemləri dilə gətirən, susmayan insanam. İndi mən sənə öz hesab nömrəmi göstərim. Orada mənim aylıq məvacibimdən başqa. 1 sent pul olsa, özün kimi şərəfsiz adam yoxdur. Sən bunu çıxıb etiraf eləyəcəksən, Tahir İmanı. Çıxıb bunu deyəcəksən, deməyəcəksən. Niyə? Çünki sən doğrudan da şərəfin yoxdur. Sənin şərəfin puldur. O da ki, bizim burada ayağımızın altındadır. Bunu da biləsən. Yəni bizim erməninin hansısa bir qrandı mıranda ehtiyacımız yoxdur. Erməninin maliyyəsinə ehtiyacımız yoxdur. Öz zəhmətimizdən haqlı qazancımızı əldə edirik. Səndən fərqli olaraq sözümüzü də udmuruq, deyirik. Sən çıxıb 100 minlərlə insanı, Rusiyanı qatsaq, Asiyanı qatsaq, nə bilim, Avropa, Amerika, demək olar neçə milyon insandır. Yə, bu qədər insan, bu milyonlarla Azərbaycanlı xaindir, xəyanətkardır. Xəyanətkar bizdir, xəyanətkar sənsən. Sənin kimi saray tulalarıdır ki, əslən Şuşadansan da, Paşik, Paşinyan sənin torpağında yallı gedəndə, sən oturmuşdun Bakıda başlayıbdın insanlara demək ki, pandemiyadır, pandemiyada özünüzü qoruyun, çölə çıxmayın, cənab prezidentin qərarı, tapşırığı, müvafiq tapşırıq, zırt pırt. Bundan danışırdın da, bir dəfə Şuşa ilə bağlı problemi dilə gətirib demədin. Ancaq öz dərdini sərfi dedin. Bizim konsert məşqlərinə yerimiz yoxdur. Konsert məşqlərinə gələk. Mən səni niyə görə deyirəm, tanıyıram səni? O konsert məşqlərində mən olmuşam. Mən bilirəm də insanları sən necə aşağılayırdın. Ad çəkeyim, istəyirsən, deyim. Bəhram Bağırzadə, o boyda Azərbaycan KVN-in əfsanəsi. Bəhramın üstündə sən qışqırmısan, gözümün qabağında. Qadın bilməmsən, qız bilməmsən. Marinanın üstündə qışqırmısan. Nə bilim, gəncləri vabşa ağzından çıxanı deyirdin, təhqir eləyirdin. Udanlardakı külbaşların böyük əksəriyyəti udurdu sənin sözlərini. Sonra ayrı seçkili eləyirdin. Şəhər uşağı ayrı, rayon uşağı. Rayonskoy deyirdin, Qıjınskoy deyirdin, rayon uşağına. Nə var, nə var? Ad çəkirəm. Qoşqar Mövləzadə. Bunu bütün Paris, Planet Paris Bakul sastavı yaxşı bilir ki, Qoşqarın üstündən iyi gələndə, tər iyi gələndə insandır da. Qaçır, tullanır, atlanır, düşür, arasa metrodan gəlir, tərir. Tər iyi gələndə sən ona aşağılayırdın, ağzından çıxanı ona deyirdin. Sən insanlar arasında sən kollektivdə hörmət qoyurdun, sən kollektivdə insanlar arasında çaxnaşma salırdın, sən kollektivdə insanları aşağılayırdın və bundan da sanki bir mazaxist kimi kayf alırdın. Sən busan, sən sonra çıxırsan ASTV-nin efirində insanlar təəssüflər olsun. Sözümün əvvəlində dediyim kimi, sən yaxşı tanımırlar, sən elə bilirlər ki, sən belə də as bir aktyorsan və vətənsevər bir insansan. Hər dəfə də ən belə incə nöqtələrə toxunursan, valideyn sevgisinə, vətən sevgisinə. Sən də valideyn sevgisi bilmirsən, sən də vətən sevgisi bilmirsən. Səndə keyfiyyət yoxdur, sənin keyfiyyətin açıq sənə deyim. Bax, bax, bax belə. Bunun belə pis başa düşmə ya, bu sıfır deməkdir. Bunun altındadır. Sənin şəxsiyyətində, sənin keyfiyyətində. Yoxsa belə olmasaydı, sən çıxıb 100 minlərlə insanı, Avropada yaşayanları, nə bilim Amerikada yaşayanları, hakimiyyətə qarşı səsini çıxardan insanları təhqir eləməzdin. Bax, mən səni tanıyıram. Bir daha səni deyirəm. Sonda səni canlı yayıma dəvət edirəm. Əgər bir balaca sovist varsa səndə, mənim dəvətimi qəbul edə, gəl məndən canlı yayımda səni dediklərimi sənin üzvə də deyim, sənə sübut deyim ki, əslində sən kimsən. Sən vaxtında KVN-in başına bayaq dediyim kimi, daş qoyan bir insansan. Çıxıb, rədd olub çıxıb getmədin 2001-ci ildən sonra. Yapışdın qaldın. Niyə bizim gənclərimiz gedib xarici liqalarda, Ukrayna liqası, nə bilim, Liqa Simeyx, nə bilim, Rusiya vışqasında vstupat eləməlidir, çıxış eləməlidir. Niyə Azərbaycanda KVN olmamalıdır? Niyə? Çünki sən imkan vermədin. Sən gədəsən, oturmuşsan orada, yəni o harınlamış, belə deyək də, icra başçısından, obisindən, bubisindən, diktatordan sənə fərqindədir ki, sən də KVN-in diktatorusan da. Oturmuşsan orada, əl çəkmirsən. Sonunda sənə deyirəm, istədiyin dildə rus dili istəyən rus dili, ingilis dili istəyən ingilis dili, alman dili. 3 dildə səndən səlis söhbət eləməyə hazıram. Yenə də deyirəm, əgər
mənliyin varsa, kişiliğin varsa bu video sənin qulağına çatandan sonra gəl məndən söhbət elə. Belə. Millət, siz də salamat qalın və bunun kimi maşinlikləri bilin ki, bunlar kimdir.